Bəli, bu dəfəki mövzumuz MMA grapplingdir. Həmin gəncəyi sizə tanıdasıyıq, birazdan izləmədə qalın. Salamlar, hər birinizi xoş gördük. Bu dəfə mövzumuz MMA grapplingdir. Bu sahə üzrə bir gəncimiz var. İstəyirəm videoya keçid etməzdən əvvəl birbaşa onu sizə tanıdım. Hacı Murad Purtiyevdir. Azərbaycan Dünya Avropa Beynəlxalq turnirlərin qalibi və mükafatçısı olmuş Hacı Murad Purtiyev bugün Gənclər Layihəsinin 7-ci qonağıdır. Elə birbaşa keçid eləyək Hacı Murad Purtiyevinə olan suallarımıza, görək bizə bugün öz fikirlərini bizlərlə bölüşəcəkmi. Hacı Murad Purtiyev, əvvəla sənə təşəkkürlərimi bildirirəm ki, bizim kanalın dəvətini qəbul etdin və Gənclər Layihəsinə yeni bir rəng qatırsan və idman sahəsinə aid ikinci bir gəncdir ki, artıq sənə biz çəkiliş edirik. MMA grappling üzrə daha çox tanınıbsan dünya üzrə və əlavə olaraq da ki, MMA grapplingdə ixtisaslaşıbsan. Niyə MMA grapplingi seçdin? Bu idman növünü seçməyinə səbəb nə oldu? Baxmayaraq ki, mən uşaqlıqdan cido ilə məşğul olmuşam, sərbəst güləşlə məşğul olmuşam, amma həmişə marağım, həvəsim olub MMA grapplingdir. Aha. Həmişə maraqlanmışam, hansı ki, grapplingdə olan ağrıdıcı olsun isə, boğazıcı problemlərə istəyim olub, marağım həmişə MMA-ya olub. Bəli, uşaqlıqdan bir maraq var idi, o artıq yavaş-yavaş üzərində işləməyə başladı. Yavaş-yavaş keçdim mən öyrə. Güləşdən ki, cizidodan keçdim, sərbəst güləşə, sərbəst güləşdən də oraya keçdim MMA grappling-ə. Bəli, bu idman növündə, yəni sənin sözsüz ki, bu beynəlxalq turnirlərə qatılıbsan, bir çox yerlərin qalibi, mükafatçısı olubsan, İlk yarışın haqqında bizlərə bəhs elə. İlk yarışın necə idi? Hansı hisslər keçirdin? Yəni necə idi? Nə tər hisslər idi? Azərbaycanda olmuşdu yoxsa ölkə xarici idi? Uşaqların, balacaların arasında desəm burada olub. Bəli. Professional keçəndən sonra ilk yarışım olub. Dünya çempionatım Türkiyədə keçirilir. Bəli. Orada güləşmişəm. Birinci yarış, orada da udub gəlmişim, üçüncü yerə çıxmışdım. Çox yaxşı, çox güzündür. Amma başda bir həyəcanlı idin, elə deyilmi? Yəni bir həyəcan hissi keçirirdin. Bəlisə, o olur, bütün maçlarda o olur. Bəli. Buna baxmayaraq biz yarışı yaxşı apardıq, güləşdik, budub gəldik. Bəli. Bəli. Və bu sənin ümumi uşaqlıqdan bu yana bu qədər bir müddətdə olan bir kariyeran var. Bəs kariyeran boyunca sənin ən yadda qalan belə yarışın hansı olubdur ki? Yəni, ya ola bilər o yarışda çox pis zədə ala bilərsən və yaxud da o ola bilər qarşı tərəf rəqib, çox çətin bir rəqib olub axırda udursan. Hətta videoların birində bir rəqiblə, yəni baxdığım sənin videolarından birisində o rəqiblə güləşdiyin, daha çox bu MMA grapplingə çıxdığın zaman rəqib sənə imkan vermir, lakin ən axırda sən onu yəni qalib gəlirsən və əlinə hətta belə bir tatamiyada vurursan ki, axır ki, qutardı, bitdi deyə belə bir yarış. Yəni, hansı yarışın olub belə ən çox yadda qalan? Düzünü desək, ucu professional keçəndən sonra yadda qalmayan yarış olmayıb. Ən yadda qalan yarış olub İtaliyanın Roma şəhərində keçirilən Avropa çempionatı. Final mərhələsi idi. Final mərhələsi idi. Özdə rəqibim olub Fransalı. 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 Özdə biraz finalda mən elə hesab edirəm, mən orada udmuşdum, uduzdurdular. O, özü də finala kimi də mən yaxşı gəlmişdim. Mən? Finalda biraz haqsızlıq olduğuna görə o moment hələ də yadda qalıb. İndi ölkəyə mən qayıtım, gümüş medalla. Mən? Tak, qayıtmalı idim, qızıl medalla. O moment yaddadır, çünki o yarışa mən çox əziyyət çəkmişdim. Bütün yarışlara biz əziyyət çəkirik, hazırlaşırıq. Amma o yarış daha belə yadda qalan yarış olub. Bəli, çox sağ ol. Bəs çox gözəl, həqiqətən yəni, eşitdikcə sənin uğurlarını daha da çox sevirik, həmçinin rayon sakinləri də. İndi kimi bəs hansı mükafatlara layiq görülübsən? Bizim yarışlar keçirilmişdir Super Sıxatqala. Rusiyanın Sankt-Peterburq şəhərində. Orada Amerikanın bir promotion var idi, Rupero. Orada kəmərlər, orada yarışanda kəməri götürmüşəm.
O, onun mükafatı olur. Bəli, hətta kəmərlə şəklin də var. Ay, sağ ol. Onu da, yəni, ümumi mən nəzər yetirmişdim. Bu idmanda təbii ki, hər bir sahədə bir səbir var, bir motivasiya var. Bu idmanda sənə səbir və motivasiya verən şey nədir? Yəni, bəzən olur, uduzduğun vaxtlar ola bilibdir, amma yenidən səni bu idmana qaytaran, yenidən səni bu yeni həvəsləndirən şey nədir? Yəni, bu motivasiyanı nədən alırsan? Motivasiya... Səbir həmçinin. Ay, sağ ol. Birinci motivasiya alıram mən valideynlərin, qardaşların dəstəyi. İdmana inam, özünə inam və idmana sevgi. Mən idmana, mənim çox həvəsim olub. Uşaqlıqdan mən atam da idmançım olub, əvvəl cavanlıqda məşğul olub. Qardaşlarım da mənim biləşdən məşğul olublar. Mənə çox dəstək olublar. Bax, oradan mən motivasiyanı çox almışam. Yəni, daha çox birinci növbədə ailənin dəstəyi çox önəmlidir. Əsələ. Bu səbir cəhətdən də daha çox, yəni, bəs səbir qaynağın nədir? Necə səbir edirsən bu məşqlər ərzində olan bir ağır, çətin bu proseslərə? Bu sual mənə çox insanlar verir. Hərdəsə bir 25 ildir mən bu idmanla məşğulam. Yenə də deyirəm, səbir oradan yaranır ki, istər idman olsun, indi bu edir bir şey olsun, biz ona sevdiyilə yanaşırıqsa, bizdə səbir olacaqdır o. Allah tərəfindən bizə verilir. İmama grappling sahəsində artıq ixtisaslaşıbsan və günü-gündən həmçinin yəni ixtisaslaşmağa davam edirsən. Bu qarşıda yarışlar varmı? Onlara qatılacaqsanmı? Və yaxud da rəqiblərin bəllidirmi? Hansı ölkələrdir? Yoxsa tam olaraq bəlli deyilmi? Rəqiblər hələ bəlli deyil. Bizim oktyabr ayında Qazaxıstanda grappling idmanı üzrə dünya çempionatı olmalıdır. Ora inşallah qatılacaq. İnşallah komanda tərkibində Azərbaycandan gəlib iştirak edəcəm. İnşallah bizləri də həmçinin başda, yəni ölkəmizin bayrağını dalğalandıracaqsan. Sözün əsr mərasında sənin kimi gənclər olsun, idmançılarla olsun bir yerdə oturmaq, müsahibə eləmək mənə xoşdur, bizləri sevindirir. Və bu eyni zamanda bu sahəyə yönəlmək istəyən gənclər var. Sənin şagirdlərin də var, tələbələrin də var ki, məşq fəaliyyətlərində videolarını görmüşəm. MMA grapplinglə məşğul olmaq istəyən gənclərə nəyi tövsiyə edir? Birinci növbədə nəyə diqqət eləsinlər? Birinci növbədə rejim eləsinlər, samidət eləsinlər. Əgər istəyirlərsə, fikirləşmədən idmana, mən hamıya bütün gənclərə tövsiyə edərdim ki, idmanla məşğul olsunlar. Bən. İdmançı olsunlar. Heç olmasa 18 yaşa kimi idmanla məşğul olub. Bildiyiniz ki, 18 yaşı bitəndən sonra biz qoşuluruq hərbi xidmətə. Bizim hərbimiz güclü olmalıdır. Ona görə də idmanla məşğul olub, güclü olsun. Özüm də mən sütbənaq dəstənin əskəri olmuşam. Buna mənə çox kümək olub. Əskərlərimiz güclü olmaq lazımdır. Hər bir nədə hazır olsunlar. Mən tövsiyə edərdim ki, bütün gənclərə idmanla məşğul olsunlar, pis nələrdən uzaqda olmaq üçün. Çox sağ ol, təşəkkür edirəm Hacı Murad. Yəni, gənclər layihəsinə bir rəng qatdım. Sən kimi bir gənclə biz müsahibə elədik, çox xoşdur. MMA grapplinglə bağlı bizə başına gələnləri, az çox belə məlumatları bölüşdün. Sağ olun. Sizə də çox sağ olun ki, siz də çalışırsınız bizim kimi idmançıları tanıtdırmağa. Sağ olun sizə, Allah razı olsun. Amin, çox sağ olun. Bəli, əziz izləyicilərimiz, bugünkü qonağımız Hacı Murad Purtiyev idi. MMA grappling üzrə bir daha xatırladıram. Azərbaycan Dünya Avropa Beynəlxalq Turnirlərin qalibi və mükafatçısı Gənclər Layihəsinin 7-ci qonağı idi. Bu cür videoların davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı, bəyənməyi və paylaşmağı, şərh yazmağı unutmayın. Sağ olun, Allaha əmanət olun. Sağ olun.